yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kəm alaydıq. Sizə qonşu olaydıq. Yenə o bağ olaydı. Səni tez-tez görəydim. Qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham yazaydım səhər axşam. Arzuya bax, sevgilim. Tellərindən incəmi? Söylə, ürəyincəmi? Yenə o bağ olaydı, yenə sizə gələydik, danışaydıq, güləydik. Ürkək baxışlarınla ruhumu dindirəydin, məni sevindirəydin. Gizli söhbət açaydıq ruhun ehtiyacından, qardaşından, bacından. Çəkinərək çox zaman söhbəti dəyişəydin, mənimlə əyişəydin. Yenə bir vuraydı qəlbimiz gizli-gizli, səni yəsmər mənizli. Bu yaz bir başqa yazdı, bu yaz daha da xoşdu. Vay o qəlbə ki, boşdu. Hər üfüqdə bir həvəs, hər bucaqda bir ümid. İnsanlar daha məsud, duyğular daha incə, fikirlər daha dərin, ürəklər daha sərin. İnsanların yuqarı tələbi daha yüksək, yolumuzdan daş kəsək, təmizlənmiş biraz da. Evlərin keyfi sazdır, bu yaz bir başqa yazdır. Yenə olmaq olaydı, yenə o qumlu sahi, sular ötəydi dil dil. Saçın kimi qıvrılan dalğalara dalaydım, dalıb ilham alaydım. Əndamını həvəslə qucaqlarkən dalğalar, qəlbimdə qasırğalar, fırtınalar coşaydı, qısqançlıqlar doğaydı. Məni hirsim boğaydı. Cumb alaydım səni dalğaların əlindən, yapışaydım belindən. Xəyalımız üzəydi sevda dənizlərində, ləpələr üzərində. İlhamımın yelkəni, zərrin saçın olaydı, sular xırçın olaydı. Bu nə gözəl şeirdi, bu nə gözəl mənzərə. Gəlin baxın Xəzərə, çıxalım buzovuna da kiçik qayalıqlara, seyrə dalıb bir ara. Gecələr sayrışarkən ulduzlar lalə kimi, ışıqlar jalə. Çiləni dağlarkən ətrafa damla-damla ən yaxın bir adam. Nə gözəldir dinləmək suların nəğməsini, təbiətin səsini. Nə gözəldir dolaşmaq isti yay fəsilləri, bu sərin sahilləri. Nə gözəldir səhərlər bizim böyük ruhumuz, aşıb daşan duyğumuz. Şəklindəki sulara baxaraq ləzzət almaq, o mavi şeirə dalmaq, dalğalar kimi qalxmaq, dalğalar kimi enmək, bəzən hürküb çəkinmək. Hər dalğa bir kişnəyən bəyaz yallı at kimi, bizim bu həyat kimi. Yenə o bax olaydı. Sevdalar ölkəsində, o söyüd kölgəsində, inci qumlar üstündə yenə verib baş-başa, yayı vuraydıq başa. Günlərimiz keçəydi qızğın, fərəhlər kimi, dolu qədəklər kimi. Yarpaqlar arasında uzadaraq əlini, oxşayaraq telini. Gecələr darayaydı saçlarını, ay gözəl. Sən gözəlsən, ay gözəl. Əllərində əllərim, gözlərində gözlərim, asılaydı sözlərim.
könünün qulağından bir qızıl dana kimi. Günəş doğana kimi. Bu yaz dostlarım biraz bəxtəvər olacaqlar. Can ciyər olacaqlar. Biraz da uzaqlara açacaqlar yelkəni. Ruh yeni, həyat yeni. Çıxacaqlar göyləri aşaraq dönə-dönə. Buludların fövqünə. Uçacaqlar sabaha, uçacaqlar yarına. Efir boşluqlarına. Vaxtı ilə bir kölgədək hür yaşamaq istəyən bu insan oğlu bilsən. Azadlıq ölkəsində daha şad olacaqdı. Dünya dad alacaqdı. Yenə o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fərəhdən kam alaydıq. Sizə qonşu olaydıq. Yenə o bağ olaydı. Səni tez-tez görəydim. Gələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham. Yazaydım səhər axşam. Arzuya bax sevgilim. Tellərindən incəmə. Söylə. Ürəyincəmə.